Müasir dünyanın bu gün qidalanma ritminin dəyişməsi bilirik ki, yeni doğulanların ana südü ilə qidalanmasında da əlbəttə ki, öz mənfi təsirlərini göstərir. Bir daha ana südünün əhəmiyyətindən danışmağa özümüzə borc bilirik və studiyamızın qonağını da sizə təqdim edirik. Ə, uzman pediatr, neonatoloq Günnar Əzimova burdadır. Günnar xan, xoş gəlmisiniz. Sabahınız xeyir. Təşəkkür edirəm. Çox sağ olun dəvətiniz üçün. Sizə də sabahınız xeyir olsun. Həkim Ana südünün əhəmiyyəti ilə bağlı gəlin bir daha danışaq. Nə üçün ana südü? Qısaça məsələn, siz hansı konkret vacib məqamlara toxunardınız? Ana südü bir ilk öncə onu söyləyim ki, ana südü insan övladına bəxş edilən əvəz olunmaz bir qidadır. İçərisində tərkibində olmayan ə, xeyirli vitaminlər, ə, xeyirli qida maddələri, elementlər yoxdur. Sadəcə bir K vitaminini və də vitaminini yoxdur D ana südündə. Geri qalan bütün hər şey ana südündə mövcuddur. Ana südü ilə qidalanma həm övladımız üçün, həm ə, analarımız üçün faydalıdır. Qısa olaraq. Bəli, var. həm analarımız üçün, həm övladlarımız üçün çox faydalıdır. Övladlarımız üçün faydalarını sayaq, ə, saysam, ə, birincisi onların beyin inkişafı üçün, onların xəstəlikdən qorunması üçün, immun sisteminin möhkəmlənməsi üçün. Ə, biz bilirik ki, ana südünə qidalanan uşaqlarda diqqət eksikliyi, hiperaktivite bozulduğu dediyimiz xəstəliyə çox nadir rastlanmış oluruq. Ə, qan xərçəngi dediyimiz əil arasında e, leukozların olma ehtimalı 1%dir. E, orta qulaq iltihabı, e, təkrarlayan ağciyər infeksiyaları, pnemoniyalar e, bunlar hamısı e, obezite, yəni şişmanlıq ki, hal-hazırda günümüzün bəlasına çeviribdi. Ana südü ilə qidalanan uşaqlarımızda obeziteyə də çox nadir rastlanmış oluruq. Ana üçün də faydaları çoxdur. Ana südü ilə qidalanan analarımızın e, südvezi xərçəngindən qorunma qorunmasını sağlamış olur. Nə qədər bir ana Süt verirsə övladına, o qədər süd vəzi xərçəngindən, yumurtalı xərçəngindən qorunmuş olur. Aydındır. Müasir tibb həkim bilir ki, bəzi hallarda bir çox ənənəvi yanaşmaları təkzib eləyir. Yəni bizim illərlə alışdığımız, verçətdiyimiz bu Hı -hı. təkcə tibbdə deyil, bir çox sahələrdə belədir. Illərlə məsələn eşitmişik ki, bilirik ki, 6 aya qədər körpə südü ilə qidalanmalı, 6-cı aydan isə yavaş-yavaş digər qidalara keçirilmə keçilməlidir. Sizin bu barədə fikirləriniz nədir? Əslində bir uşaq ə, həyatını bölsək, ilk 2 il, 3 ilk 3 il hətta bizim üçün çox əhəmilidir. Sadəcə biz 6 ay demirik, ən az 6 ay mütləq ana südü ilə qidalanmasını Yo, istəyirik. Yox, digər qida əlavələrini 6-cı aydan 6-cı başlanılması... aydan başlayırıq, amma bu doyumluq deyil. Bəli, başlayırıq, amma 1 yaşına qədər yenə də əsas öyün olaraq ana südü ilə davam etməlidir. Uşaq neçə yaşına qədər normalda ana südü ilə qidalanmalıdır? 2 yaşına qədər mütləq ana südü ilə qidalanması lazımdır. 2 yaşına qədər 2 yaşına qədər mütləq Al, ana südünə qidalanması lazımdır. Aha, maksimumu var bunun yoxsa yoxdur. yox? Yox, 2 yaşında o <laughs> tərəfə yoxdur. Heç bir tədqiqatda 2 yaşından sonra ana südü verilsin deyə nəyisə bir faydası var deyə bir isbatı bulunmub, bir çalışmamız yoxdur. Yəqin ki, siz mütləq siz də mütləq müşahidə eləmişsiniz. Məsələn, mən bu dostlarımda da görmüşəm, indi özümüz də uşaq olmuşuqda. Bir çox ə, analar, hətta nənələr uşağa südlə paralel, elə o 6 aylıq həssas dövrdə belə ə mənim bir qidalar verməyə cəhd göstərirlər. Həm mürəbbə bir balaca o əmziyi batırıb verməyə, xüsusən də su ə, Hı -hı. vermək düşünülür ki, o uşaq mütləq su içməlidir. Həqiqətən dəmi süd əmək körpənin 6 ayına qədər digər qidalara ehtiyacı varmı? Yəni suya və s. nəyəsə heç bir şeyə ehtiyacı yoxdu. Dəyiyim ki, ana südündə sadəcə bir K vitamini, bir D vitamini yoxdur. D vitamini də var əslində. Sadəcə əmizməklə 40 vahid e, ala bilər gün içərisində bir uşaq anasını əmərkən. Ona görə biz kənardan ona 400 unit vahid şəklində, 400 vahid şəklində D vitamini veririk. K vitaminini də doğulduğunda edirik. Su mütləq ehtiyacı yoxdur. Çünki ana südü 88% Siz sudur. Suya da təsirlənmisiniz? Hə, çünki hiss olunur bəzən hə. süd, e, hə. kəskinliklə. Hə. Niyə görə həm də həm də bu gün həssaslıq belə kiçik bir korrektə etməyə istəyəcəm. Həm də bu gün Azərbaycan ərfası evet. və Azərbaycan e, Hı -hı. dili gününün o baxımdan yəni həssaslıqla e, qarşılayıram. Aha, buyurun. Ana südünün 88% su olduğuna görə 6 ayına qədər uşaqların su ehtiyacı yoxdur. Ona görə sadəcə ana südüylə qidalandırmaları yetərlidir bizim üçün. Bəzən e, o daddırmaqlar nənələrimiz də edirlər. Bəzən bilir, də analarımız, bəli, analarımız da bəzən çox həyəcan keçirdirlər. Görən südüm yetirməyə, görən ağım doyurmu, bəlkə ac qalır. Hər ağladığında ona necə on bilməyiklər də acı... oradan? Bir çox anaların da rahatlığıdır. Atdaların da məsələn <laughs> o uşağın yeməy məsələsində daha çox belə həssaslıqla yanaşan insanam ki, yox çox yesin var bizdə, şərq insanında Hı. o belə çox yesin, çox yesin məsələsi var da, narahatlığı var. Bəli. E, i̇ndi söhbət əgər uşaqdan gedirsə, südəmərl uşaqdan gedirsə, onun dili yoxdur axı, deyə bilmir ki, doydum, doymadım. Onu necə təyin etmək olar? Toymaması üçün e, əslində biz deyirik ki, biz analarımız özənnə söylüyürük ki, sizin sütünüz yetərlidir. Yəni sütünüz do doyudur uşağınızı. Siz narahat olmayın, həyecan keçirməyin. Çünki hər stressə girməsi onun sütünün azalmasına gətirib çıxardır. Toyub-toymadığını necə bilə bilərlər? Toyub-toymadığını uşağın sidikli pampersindən, bezindən bilə bilərlər. Hı -hı. Əgər gün içərisində dolu-dolu 5-6 dənə sidikli bez alırlarsa, pampers alırlarsa, demək ki, uşaqları doyur. Çünki e, biz dedik ya, ana südünün 88% sudur, o Hı -hı. da ən çox sidiklə çıxmış olacaqdır. Ya da, Gün içərisində ən azı 3 dəfə nəcis çıxışı varsa uşaqlarda demək ki, uşaq doymuş olur. Ana əmizdirməkdən öncə e, süt vəzində bir sərtlik hiss eləmiş olur. Südünü verdikdən sonra uşaq e, əmdikdən sonra orada bir boşalma, bir yumşalma hiss eləmiş olur bu deməkdir ki, uşaq yetəri qədər əmibdi və o süd vəzini boşaltmışdır. Ya da uşaq əmmə sırasında bir udqunma hərəkəti ilə bir k hərfi kimi bir hərf çıxartmış olur. Bəli, <laughs> udqunarkən bu onun artıq yetəri qədər əmdiğini və ə, doyduğuna qəlalət eləmişdir. Bu söz siqnalıdır artıq Həli. analar üçün. Bir çox hallarda gənc analar südün olmamasının səbəbini gətirirlər və əksər uşaq həkimləri də məsələn belə bir fikir səsləndirir ki, bu daha çox psixoloji cəhtdən olan bir məsələdir, və ya da problemdir. Nə edilməlidir ki, bu problem yaşanmasın? Ümumiyyətlə ana südünü artıran və ya da azaldan faktorlar nədir? Qidalar nədir? Biz Həkil? nə istəyirik? Biz deyirik ki, normal doğum sonrası Hı -hı. göbək ki, kəsildi, plasentadan ayrıldı. Göbək kəsilər kəsilməz, ananın döşünə qoyulmasını istəyirik. Nə qədər erkən ananın döşünə bir övlad, bir körpə qoyulursa, o qədər tez onun südünün gəlməsini stimullaşdırmış oluruq. Keyseriya əməliyyatlarından sonra isə deyilir ki, ən azı ilk 1 saat daxilində uşaq mütləq döşə qoyulması lazımdır. Nə qədər erkən, o qədər tez bir cavab almış oluruq. Analarımıza tez-tez zəmzirməsini -tez istəyirik. Deyirik ki, yorulmayın, həyəcanlanmayın, stressə girməyin, tez-tez döşünüzə qoymağa çalışın. Nə qədər çox sizi əmsə, o qədər çox ehtiyac yaranmış olacaq və o qədər çox süd ifrazı artmış olacaq. O ki, qaldı südü azaldan faktorlərə, artıran faktorlərə, ən birincisi stressdir stressə girməməlidir. Çünki ətrafdan bəzən analarımıza çox baskı olur. Ha, uşaq ağladı, doymur demək ki, sən keç o bir otaqda ona başqa bir şey verməyə çalış. Doymadı, yetmədiisdin. Bax gördün, doymur uşağın. Bu tip şeyləri uşaq e, yeni ana olmuş zaxı qadınlarımızdan uzaq tutmamız lazımdır. Tamamən sakit, səssiz, stresssiz bir həyat yaşatmamız lazımdır. Yuxusuz qalmamalı lazımdır analarımızın. Nə qədər çox yuxusuz qalsalar, o qədər çox südləri də azalmış olacaqdır. Bir də indi produserimiz yazır, göndərir. Təماشaçılarının yəqin ki, gənç analarımızdan belə bir mesaj gəlib, bir neçə oxşar ə, suallar var ki, ə, südün saxlanılması ilə bağlı ən doğru şəkildə ana südünü Ləli. necə saxlaya bilərik, nə qədər saxlaya bilərik. Aha. Əgər ə, birincisi biz ana südünün sağılması tərəfdarı deyilik. Qoy bunu söyləyim ilk öncə. Çünki südü saqmaqdansa uşağın əməsini daha çox önəm vermiş oluruq. Amma bəzi analarımız var ki, təəssürlər olsun ki, erkən işə çıxmaq məcburiyyətində qalırlar, işə, çıx işə çıxırlar və körpəllərini nələrsə evdə əmanət eləmiş olurlar. Mm -hmm. Sütü saxlamaq üçün əgər otaq temperaturunda saxlanılacaqsa 4-6 saatdan çox saxlamaq olmaz. Əgər otaq temperaturunda bir buz qəlibi varsa yanında onu 12 saat saxlaya bilərlər. Xala e, soyuducunun qabısında, soyuducunun qabısında 2-3 gün saxlaya bilərlər. Amma e, soyuducuda, dərin dondurucuda, xüsusilə bu no frost e, soyuducular ki var, -18 dərəcədə 6 ayın 12 ay arasında südlərini saxlaya bilirlər. Aha, hətta bu qədər uzun B bir müddətə. E, yaxşı, Dünyanın bilmirəm indi nə dərəcədə bu barədə sizin müşahidənizmidir, təcrübənizmi var? İndi Türkiyədə ən azından təhsil almışsınız, ordakı təhsil müddəti ilə də bəlkə də bir müqayisə apara bilərsiniz. Digər ölkələri ilə müqayisədə ə, hazırda Azərbaycanda ölkəmizdə ana südünə istifadə ilə bağlı sizcə vəziyyət necədir? Məncə yaxşıdır. E, yəni analarımız özləri də inat eləyirlər ki, özləri əmizirsinlər. E, təbii ki, biz həkimlər də onlara dəstək oluruq. Bizim tibb bacılarımız bütün xəstəxanalarda dəstək olurlar. Çünki bizim öncəliyimiz, ən birinci istəyimiz ana südü ilə qidalanmadır. Nə qədər çox ana südü ilə qidalanarsa, o qədər sağlam gələcək deməkdir. O qədər sağlam övlad deməkdir. Əlbəttə. Bu bu həmdə bizim genofondumuzun sağlam Əli. olması deməkdir. Təkim təşəkkür edirik. Çox sağ olun. Ə, ümid eləyirik ki, ərazından, nə bilim, ə, bu bir neçə dəqiqəlik söhbətdən sonra əgər hər hansı bir gənc ana öz körpəsini ana südü ilə qidalanmasına daha ürəkdən yanaşacaqsa, səylərini bu sahədə artıracaqsa, nə xoş bizə. Hətta bir körpənin belə ana südü ilə qidalanmasına əgər kimisə sövq eləyə biləciksə, nə Əli. xoş bizə. Bir son sözü söyləmək istəyirəm ki, ana südü ilə qidalanmaq Sadəcə övladın qarını doyurmaq ə, deyil. Kamera 1-ci. Buyurun, baxın 6 nömrəli ana kamera. Ana südü ilə qidalanmaq sadəcə övladınızın qarını doyurmaq deyil. E, ana südü ilə qidalandırmaq övladınızı sevgiyə doyurmaq deməkdir. Nə qədər ki, onların bizdən istədiyi tək təmənnasısız şey o sevgidir. Yəni siz ona süd verə-verə o sevgiyinizi, o mərhəmmətinizi ona ötürmüş olursunuz. Ona görə bütün analarımı ana südü ilə qidalandırmağa dəvət eləyirəm. Təşəkkür edirik. Çox da, sağ olun. Əziz edir. dostlar, bir daha yada salırıq ki, avqustun 1-dən 7-sinə qədər Ümumdünya ana südü ilə qidalanma həftəsidir və e, biz də elə e, bu həftənin ilk günündən e, bu mövzunun aktuallığını, vacibliyini, əhəmiyyətini nəzərə alaraq ana südü ilə qidalanmanın əhəmiyyətindən danışdıq həkim qonağımızla. E, uzman pediatr, neonatoloq e, Gülnar Əzimova bizim studiyamızın qonağı idi. Ona təşəkkürlərimizi bildiririk.